Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur Rusiyalı müğənni Boris Moisev vəfat edib. Oxu24.com Uniala istinadən xəbər verir ki, onun 68 yaşı var idi. Müğənninin ölüm səbəbi məlum deyil. Moisev bundan əvvəl 2 dəfə insult keçirib. O ilk insultunu 12 il əvvəl keçirib. Daha sonra isə qolu və üst dodağı iflic olub. 2015-ci ildə ikinci dəfə insult keçirib. Ürək dayanması nəticəsində o süni nəfəs aparatına qoşulub. Ancaq bu dəfə də səhnəyə son illər xarici görünüşündən utandığı üçün sənətçi ictimaiyyət qarşısına çıxmamağa çalışıb. Çox vaxt o yalnız dayəsi və direktoru ilə əlaqə saxlayırdı.